ənənəvi xidmət sektorundan artıq elektron, digital xidmət sektoruna keçid müştərilərdən çox həmçinin bədniyyətli insanlar üçün də sistemlərə açıqlıq yaradır. Bu da həmin sistemlərə olan zəiflərin aradan qaldırılması üçün həmin sistemlərə olan kiber təhdidləri artırır. Kiber təhdidlərin aradan qaldırılması üçün mütləq şəkildə sistemlərin qorunmasına mütləq ehtiyac vardır. Əvvəllər müştərilər bir təşkilata gedir, orada müəyyən bir xidmətləri alırlarsa, artıq siz 24/7 rejimində müəyyən sistemlərə daxil olub, kompüter vasitələrindən, internetdən istifadə etməklə həmin sistemlərə giriş imkanı əldə edib, həmin xidmətdən yararlana bilirsiniz. Siz müştəri olaraq xidmətdən yararlana bildiyiniz kimi, digər bədniyyətli insanlar da həmin sistemlərə əl çatan olurlar və sistemlərə müdaxilə imkanı mümkün olur. Elektron hökumətə keçid, elektron xidmətlərin artması, bankların, təşkilatların digitallaşmaya keçidi onların sistemlərinin qorunması labüdidir. Beynəlxalq kiber təhlükəsizlik günü olaraq noyabr ayında hər il dünya üzrə və Azərbaycanda bu günün önəmi daha da artırır və bu tədbir də noyabr ayında kiber təhlükəsizlik günü ilə bağlı keçiriləcəkdir. Çox şad bir gündür ki, aydır ki, bu tədbir Azərbaycanda da keçirilir və bu tədbirin önəmi çox vacibdir. Bu gündə deməli, təkcə Azərbaycan təcrübəsi deyil, xarici təcrübə, Türkiyə və İsrail təcrübəsindən də biz faydalanacağıq. Burada onların təcrübələri həm dövlət sektorunda, həm özəl sektorunda baş verən trendlər, qorunma ilə bağlı metodlar, onların beyin mərkəzlərinin kiber təhdidlərə qarşı yanaşmalarının biz şahidi olacağıq və bu prezentasiya şəklində ola bildiriləcəkdir. Biz də bu tədbirdə Azərbaycan tərəfi olaraq bank sektorunda baş verəcək kiber təhdidlərlə bağlı digitallaşmanın yaratdığı risklər, imkanlarla bağlı olaraq kiber risklərin aradan qaldırılması ilə bağlı öz fikirlərimizi bildirəcəyik və prezentasiya edəcəyik. Maliyyə və bank sektorlarında olan kiber təhdidlərə qarşı qorunma mexanizmlərinə bağlı bizim prezentasiyamız olub və orada biz bu barədə geniş danışacağıq.